Mədəniyyət Nazirliyi Milli Kinematografiya sahəsində fəaliyyət göstərən yaradıcı şəxslərə dəstək olmaq, bu istiqamətdə çalışan dövlət studiyalarının və müstəqil prodüser mərkəzlərinin fəaliyyətini stimullaşdırmaq, milli mənəvi və ümumbəşəri dəyərləri filmlərlə təbliğ etmək, kino peşəkarlarının təcrübələrini daha da yüksəltmək və Vətən müharibəsində qazanılmış böyük zəfərə kino vasitəsilə töhfə vermək məqsədi ilə Böyük Qayıdış qısa metrajlı, bədii, sənətli və animasiya film layihələri müsabiqəsini elan edib. Müsabiqənin mövzusu 2020-ci ildə Vətən müharibəsində xalqımızın əldə etdiyi şanlı qələbə, Azərbaycan əsgərinin ölkəmizin ərazi bütövlüyü və suverenliyi uğrunda göstərdiyi qəhrəmanlıq mübarizəsi, yurd həsrəti ilə alışıb yanan həmyerlilərimizin dədə-baba torpaqlarına qovuşması, habelə arxa cəbhədə yumruq kimi birləşən vətəndaşlarımızın fəaliyyətini əhatə edir. Müsabiqə 3 kateqoriyada keçirilir: qısa metrajlı bədii film, qısa metrajlı sənətli film və qısa metrajlı animasiya filmi. Kateqoriyalar üzrə xronometrajlar qısa metrajlı bədii filmlər və qısa metrajlı sənətli film üzrə 30 dəqiqə, qısa metrajlı animasiya filmləri üzrə 10 dəqiqəyə qədərdir. Qali film layihələrinin istehsalının maliyyələşdirilməsi bədii filmlər üçün 50 min manata qədər, sənətli filmlər üçün 25 min manata qədər, animasiya filmləri üçün isə 100 min manata qədər nəzərdə tutulub. Önəmli məqam odur ki, bu tək ssenari müsabiqəsi yox, məhz film layihələri müsabiqəsidir. Və bu o deməkdir ki, həm dövlət, həm özəl kino istehsalçıları iştirak edə bilər, qatıla bilər bu müsabiqəyə. Müsabiqə 3 mərhələdən ibarət olacaq. Birinci mərhələ sənədlərin qəbulu, ikinci bədii dəyərləndirmə və üçüncü və çox önəmli mərhələ pitching olacaq bir ilk dəfə Azərbaycanda. Həmin mərhələlərlə bağlı Mədəniyyət Nazirliyinin saytından ətraflı məlumat əldə edə bilərsiniz.